Aprelin 23-də müəllimlərin iş yerlərinin dəyişdirilməsi müsabiqəsinin növbəti vakansiya seçimi mərhələsinə başlanılacaq. Qeyd olunan tarixdə keçirilən vakansiya seçimində müsabiqə üzrə qeydiyyatdan keçən və elektron ərizəsi qəbul olunan müəllimlər iştirak edə bilərlər. Vakansiya seçimi üçün elektron sistem aprelin 29-u saat 11:00-da aktiv olacaq. Xatırladaq ki, 17-19 aprel tarixlərində keçirilən vakansiya seçimi mərhələsində 14 nəfər şahid ailəsi üzvü müəllim iş yerini dəyişdirmə imkanı qazanıb.